mən Azərbaycan Respublikası üzrə İctimai Nəzarətin üzvü Quliyev Mürsüm Əlbəy oğlu Göygöl rayon Göygöl Regional Meşə Təsərrüfatı Mərkəzinin birinci dolayında Acilən Meşə Bəylinin birinci dolayında Vəliyev Aslanın gördüyü işlər nələr eləyibsə pis, yaxşı onun barəsində baxış keçirdik. Baxışda mən və operatorla bərabər. Deməli, əvvəlcə Vəliyev Aslan Göygöl rayon regional meşə zonasında direktor müavini, sonra isə direktor əvəzi oldu. İndi isə, bilmirəm, hansı yaxşı cəhətləsə görəsən, Ekoloji və Təbii Sərvətlər Nazirliyindənin regional üzrə, Göygöl regional üzrə ekspertidir. Bax, baxırsınız, çəpəliyib. Bu deməli, Ekoloji və Təbii Sərvətlər Nazirliyi ilə Vəliyev Aslanın 10 illik müqaviləsi var. Müqavilədə deməli, əməkdaşlıq müqaviləsidir. Ta çəpərdə, bura sənin müqaviləsidir. Buranı inanın ki, bu məftillərə heç Aslanın əli də dəyməyir. Bunun hamısını düzəldən Göygöl Regional Meşə Mərkəzinin fəhlələri, meşə fəhlələri hamısını düzəldir. Bu məftillər isə rüşvət aldığı, restoranlardan rüşvət aldığı pulun hesabına məftillər alınır. Məftillər alınır, bir də qapıya şey qoyub ki, bura mənimdir. Səsin girməyə qapıya hələ hətta biz burada. Özü də bu 70 hektarı hissə isə, deməli, qeyri-qanunu yaradılmış restoranlara satır. Çoxdur belə restoranlar, ancaq sağ olsun, bu deməli, Hacıkənd Meşə Bəyliyin birinci dolayında meşə gözlətçisi olan Məmməd Ufaqverdin idi. Deməli, onu indiki direktor, həmin mərkəzə direktor gələn, sağ olsun, eşitdiyimə görə dəqiq familiyasını bilmirəm, Şirinovdur, Şirinov Çərşəz. Bunu dayandırıb, bunun fəaliyyətini, bəlkə də bir 15 illik fəaliyyətini dayandırıb ki, sən meşə gör, sən yoxsa restoran işlədən. Hələli elə-belə dayanıb fəaliyyəti. İndi keçəcəyik deməli Aslanın digər işlərinə. Buradan keçmək mümkün içindir, o tərəfdə restoran var, ayrı bir restoran. Çünki Aslanın oranı da satıb, hər ayda rüşvət alır. Onu da oradan keçib Aslanın bu 70 hektarında həm də gizlin görüş yerləri üçün saxladığı putkasını baxış keçirəcəyik. Bəyək dediyim kimi bura Hacıkənd Meşəbəylinin birinci dolayında meşə gözətçisi əvvəllər meşə gözətçisi işləmiş Məmmədov Haqverdinin kafesi, restoranı olub belə. İndi bu Çərşəz müəllim gələndən sonra onun faxtını dayandırdı. İndi görün, Məmmədov Haqverdi kimdir? Məmmədov Haqverdinin meşələri talayıb satmaqda rekord nəticəyə göstərmiş bir adamdır. Onun üçün bir adam bəlkə də meşələrə vurduğu ziyanı heç kəs eləməyib. Ancaq buna mükafat olaraq Vəliyev Aslanını əvvəlcədən Hacıkənd Meşə Bəyliyinə Meşə Bəyə köməkçisi, sonra isə Meşə Bəyə keçirdi. Ancaq Çərşəz müəllim gələndən sonra onu işdən çıxartdı ki, Haqverdidən Meşə Bəyi olmaz. Çünki Haqverdini yaxşı tanıram. Kimdir, nə qurddu? Meşə qurdudur o. Bayası altında Vəliyev Aslan da cürbəcür adamları, hası ki, ziyankarlardır, onu yığıb başına, hətta Çərkəz müəllimin işləməyinə də mani olmur. Bir fikir verin. Yekə bir qozu kəsib,
yekə bir qozu kəsir. Kəsir. Özünə stol düzəldir burada. Qarabı stol. Sen yakından çek. Bu kadın koz ağacıdır. Kesif. Bak budur kesif. Başında örtüp darağı sol koyuyor. Sol. Atıklı olsun deyin. Bu kozu kesif rahat burada işlesin. Görün. Kalıp rahat burada. Bak verdi işlesin. Bundan ağabey bir dakika gel. Görsedim bir neçe kozu kesif izini tırmaya için. Yerini yandırıp yerde kalan dingesini yandırıp bakın bakın koz ağacını koz ağacını koz ağacını kesip yerini yandırıp kökünü yandırıp iz içsin iri bir koz ağacı olur haricinde diametri təxminən 1 metreden artıqdır iri koz ağacı olur. Başka koz ağacında kesip açıklık olsun da yeri geniş olsun. Başka bir koz ağacında kesip yeri geniş. Budur bu koz ağacını karşı yerim o taraftan böyle sert oturdum. Bu koz ağacında kesip yerini yandırıp kuzdur. Bizi itirmek için. Bu ise Vəliyev Aslan'ın Vəliyev Aslan'ın bu ərazini satdığı, hər ayda haqq yığdığı restart. Burada hələ Şənliyevdir, o tərəfdə Şənliyev var, qanunsuz. Bunun nə adla Şənliyev eləyir? Bunun vergidən kesibdir mi? Burada restoran açmaq üçün sərəncam var mı? Yoxdur, yoxdur. Çünki Vəliyev Aslan öz başınadır. Vəliyev Aslan meşədə istədiyini eləyir. Hələ indi gedəcəyik Vəliyev Aslanın meşənin gizli yerində yaratdığı uzun qadınlarla görüş yeri. Gedək onun barəsində danışacağım. Budur Vəliyev Aslanın budur Vəliyev Aslanın meşənin dərinliyində bu gizlin görüşləri üçün yarattığı yer. Burada Vəliyev Aslan deyir ki, ya mən ailəliksə gəlib dincəlirəm. Bu tam yalandır. Baxın, bunun canı cümlətəni 8 kvadrat metr olar. Lah başı 10 kvadrat. 10 kvadrat metrdə ailəliksə nəşər yaşayasan. Yaxın gəl. Ailəliksə nəşər yaşayasan. Vəliyev Aslanın ailəsi böyükdür. Əgər bu ailəliksə yaşayırdısa, niyə meşənin dərinliyinə aslan tarzandır meşənin dərinliyində yaşasın. 2 kilometr buradan 2 kilometr aralıda Göygöl rayonu Köşkü kəndidir. Aparı orada hasta qohumlarının qapısına, məhləsinə qoya bilərdi. Ailəliksə də yaşaya bilərdi. Çünki Vəliyev Aslanın Köşkü kəndində əmsi gil oradadır, dayısı, xalası, nə bilim, bütün qohumların çoxsu o Köşkü kəndində. Aparı o bura qoyardı. Burada ancaq burada su yoxdur. Ancaq bir gün, ya iki gün qalmaq olar. Su gətirəsən, su yoxdur. Suz yerdə ailəlisə yaşamaq olar. Ki aylarla gəlir burada, ailəlisə yaşayırdı. Yalan sözü. Burada pozğun xana eləyir, faşiyə xana. Kimisə gətirib burada qalır. Müəyyən görüşlər keçirmək üçün. Bu ancaq ondan ötərdir. Bu ondan ötərdir. Vəliyev Aslan başına yığıb, bir sürü fırıldaqçı meşə quldurlarını Çarşət Şirinovu da işləməyə qoymur.
Onlardan misal ki, məşhur meşə qırağın Abbasov Yunisi Musaoğlu. Yunisi meşə gözətçisi qoydu. Sonradan Çərkəz müəllim gələndə yoxlayır, araşdırır ki, bu meşələri tavan eləyir. Abbasov Yunis isə meşələri sistematik qırmağın üstündə həbs olunub. İş alıb həbs olunub. Ondan sonra Bayramov, Bayramov yox. Şirov bayramı, əvvəlcə burada Harikənd meşəbəyliyində meşəbəyi köməkçisi idi. Onu keçirdi Zurnabat meşəbəyliyinə meşəbəyi. Şirov bayram kimdir? Şirov bayram, yəni bunun himayədarlıq elədikləri adamlardandır. Mən müəyyən vəzifələrdə işləmişəm. Meşələrin qırılıb talan olduğuna görə əvvəlki Ekologiya və Təbii Sərvətlər Nazirinə çox şikayətlər göndərmişdim. Meşələr qırılır, talan olunur. Ancaq baxan yox idi. Məcbur oldum ki, dedim, özüm bunun qarşısını alacağım. Müəyyən vəzifələrdə işləmiş adam gəldim, meşə gözətçisi işlədim. Deməli, 22 dəfə oğrulardan Şirov bayramın qeyd dəftərçəsinə qeyd eləməklə məlumat yazdım. Heç birini həyata keçirmədilər. Axırsa məcbur oldum 5-6 nəfər Harşətdən olan adamlardan qol çəkdi, mərzə yazdım müdürün adına ki, belə-belə meşələr qırılır. Ancaq bu adamları görmüşük meşəni ağacı kəsəndə də, gətirəndə də. Onlar məcbur oldu, həmən məlumatdan ikisini göndərlər məhkəməyə. Məhkəməyə göndərlər, onda Vəliyev Aslan direktor əvəz, yox, hələ mavin işləyirdi. Gedim məhkəmədən həmin işləri geri götürmüşdü. Gəldi bizə ki, sən Vüqardan məlumat yazıbsan, Qurbanov Vüqardan. O da mənim dostumdur, Vüqarı tutarlar, mən də ona heç cür icazə vermərəm. Ona görə məhkəmədən mən geri götürdüm. Nə eləyəsən, mənim əlimin ayrı nə gəlirdi, heç nə. 22 məlumat, bu dəqiqə də məndə var. Axırsa mən məcbur oldum, Şirov bayrama dedim, bayram, mən sənin nə qədər qeyd dəftərsəndə qeyd elətmişəmsə, onların hamısının üzünü çıxart, öz xəttinlə yaz ver mənə. Şirov bayram hamısını yazdı, çıxartdı, verdi mənə, bu dəqiqə də həmin siyahı məndə var. Əvvəlcə yazmaq istəmədi, mən onu prokuraturaya verəcəyimlə hədələdim, məcbur oldu. Yoxsa elə belə yazmıyor, dedim. Həmi tədbir görmüşsünüz, həmi də yazılan məlumatları barədə itibata salırsınız. Yazdı, verdi prokuraturadan qorxusundan, yoxsa məndən yox. Şirov bayramın heylə əməllərinə görə, heylə bəd əməllərinə görə, İndi Zurnabat meşəbəyliyində meşəbəyidir. Qurbanov Vüqar bir nümrəli meşə qıranlardan olub, hər ay haq verilmiş onlara. Ona görə də Qurbanov Vüqarı keçirdi ikinci dolaya meşə gözətçisi. O da bir üzdən dəfələrlə cərimə olundu, işdən çıxarıldı. İşdən çıxarıldı, bir də təzdən Vəliyev Aslan bərpa elədi. Belə-belə haradasa bir 6-7 dəfə cərimə olunub, işdən çıxarılıb, 3 aydan sonra bərpa olunub. Belə öz başınalıq. Neçə ki, Vəliyev Aslan oradadır. Mənim o təzə gələn müdür, ona heyfim gəlir. O çox işgüzar, çox təmiz adamdır. Çərkəz müəllim, familiyası gərək ki, Şirinovdur. O çalışır, işləməyə çalışır. O gələndən bəri meşə uğurlarının əyəğini kəsib. Ancaq Vəliyev Aslana gücü çatmır. Hası ki, idarədə də qeyri-qanunu işlərlə məşğuldur. Onları bir balaca tərpədən kimi Vəliyev Aslan eşitdiyimə görə Çərkəz müəllimi hədələyir ki, mən bunu nazirlik səviyyəsinə çıxardırım, sən qoymursan bizi işləməyə.
Ona görə də Vəli Çərkəz müəllim qalır çıxılmaz vəziyyətdə. Ancaq Çərkəz müəllimi bu quldurxana idarəyə göndərdiyinə görə cənab Nazir Muxtar Babayevə öz təşəkkürümü bildirirəm. Ancaq çox təəssüflər olsun ki, cənab Nazir belə bir adamı, Vəliyev Aslan kimsini niyə nazirin eksperti saxlayır? Hasəm əlinə görə. Az müddət deməli, xeylaq müddət meşə direktoru vəzifəsində işlədi. Əvəzi meşə direktoru işlədi. Meşələri qırdırdı, bir ucdan satdı. Onun şəkillərini çəkmişəm. Şəkillər, haradasa bir 49, çox dərinə getmədim, haradasa bir 49-a qədər şəkili var. Şəkil var ki, maşınlar daşıyır, odunlar, meşələr qırılır. Vəliyev Aslanın vaxtında. Vəliyev Aslan başına yığıb quldurları. Budur bir baxın. Vəliyev Aslan meşədə fahişəxana yaradıb. Nə deyəsən buna? Meşənin dərinliyində fahişəxana yaradıb. Bir baxın da, bir baxın cənab nazir. Baxın görün buna nə qiymət verirsiniz. Burada ailəvi yaşamaq mümkündür. Burada su var. Burada nə adını? Bir xahiş edin bu tərəfdən də biləsək. Bu tərəfdən də eyni uzunluğu, buradan belə götür eyni uzunluğu. Bu cami cümlətəni 2.5 belə. Üç metrə də belə. 6-8 kvadrat. 8 kvadratlıq yerdə ancaq 2 nəfər qalıb, bir gecəlik, 2 gecəlik qala bilər. O da və kimlənsə gəlib belə qalır. Meşənin dərinliyində. Niyə? Bəyək dediyim ki, Vəliyev Aslan Tarzandır. Gəlin meşənin dərinliyində ailəvi yaşasın. Aylarla özü deyir mən burada. Gəlin görəm aylarla burada yaşanılasıdır. Burada su yoxdur. Baxın, harada su var? Su yoxdur. Süznətər yaşayırdı burada. Su yoxdur Esərdə. Su yoxdur. Süz yaşamaq olar. Sadəcə bir gün özündən su gətirib, bir gün, iki gün kimlənsə gəlib görüşüb, qapıya da qıfıl vurub ki, işləsi olmasın. Bundan əlavə deməli bu 70 hektara, 70 hektara ki, yələnim, mənimdir. Bir ucdan restoranlara satıb, bəyək çəkildi. Restoranlara satıb, ay alıram deyən hamıya da satıram deyib, hamıya car çəkdi, kim istəyir gəlsin verim. Deməli bu, həmən bu 70 hektara, Məmmadov əvvəllər meşə gözətçi işləmiş. Deməli, meşələri qırıb kütləvi satdığına görə işdən azad olunmuş. Məmmadov Eldarı bura axranik qoydu. Özü də adını axranik qoydu. Bax, bu ya. Bu fahişəxanaya baxmaq üçün. Ancaq Məmmadov Eldarı və oğlunu meşə fəhləsini aformut elədi, meşədən əmək haqqı aldı. Meşədən əmək haqqı aldı fəhlə kimi, ancaq aslanın putqasına qarol oldu. 15 il. Görün dövlətə, indi hesablayın, görün dövlətə nə qədər ziyan vurdu. Bəyək gördüyünüz kimi, meşənin girəcəyinə də qıfıl vurub. Heç kəs, yəni bunun xəlbəti yerinə heç kəs gəlib girməsin, görməsin. Xətçə tikanlı məftilləri alıb. Bunun bu putqasına heç kəs gəlib görməsin. Axrandik, orada dur. Neçə ki, mən burada kimlənsə görüşürəm, heç kəs gəlməsin. Axrandikdə aylıq müftəhaq qal. Niyə durmasın? Bax, belədir, belə. Belə, Vəliyev Aslanın hası əməllərinə görə, cənab nazir, hası əməllərinə görə, yaxşı əvvəlki, Nazirin vaxtında bu regional zonaya ekspert təyin olunur. Bə siz buna niyə? Niyə görə onu saxlayırsınız? Niyə görə göz yumulur belə bir adama? Əgər Sovet hökumətinin vaxtı olsaydı əvvəlki vaxtlar aslan kimi adamı xalq düşməni çıxardıb güllələyərdilər. Onun o qədər mən... Cənab Nazirə, Muxtar Babayevə yazdığım ərzədə göstərmişəm, geniş görsətmişəm Aslan Vəliyevin əməllərini və başına yığdığı quldurların əməllərini. O ancaq
bir neçə qulduru yığıb başına, onlara himayədarlıq eləyir. Onlar da bunun tərəfini saxlayır. İndiki Çərkəz Şirinovu da işləməyə qoymur. Çox təəssüf olsun. Çox təəssüflər olsun. Çox təəssüflər olsun. Sağ olun, hələlik bu qədər.